Thank you.
Saçırda. İkinci round. Problem yok. Saçın, saçın. Bu zayıf kasanızı, bu soru böyle de puan düşeceğiz. Azerbaycan'dan çağırdı. Azerbaycan'dan çağırdı.
Mənim məncə döyüşlərə reytingdə olur da, böyük təhsili. Əlbəttə ki, üçlü rəyib baxarlar. Kim bir dənə məlum olsun? Xambala məlumun? Hə, xambala, hə. Qurban, bu xambala bizi. Kimdən döyüş xambala? Qıraqdan şey görsənə bilər, amma buraxmır. Xal. Xal, xal. Qardaşım, Zavidan müəllim atacaq. Hə, o da sizə atacaq. Özüm Thank you.
Thank you.
bak. Ne gösterdi? Bak görmür mü?